Belə bir maraqlı iki dəyişənli tənliyin həllinə baxaq. X və Y tam ədədlərdir, bu tənliyi həll edin. Bu tip suallarda biz sol tərəfi vurğulara ayrılmış bir ifadə halına gətiririk. Məsələn, burada müşahidə edirik ki, x, y üstəgəl 3x-i biz x vurulsun y üstəgəl 3 şəklində yaza bilərik. Burada da y üstəgəl 3 vurğunun yaranması məqsədi ilə hər tərəfdən 15 çıxıram. X vurulsun y üstəgəl 3 minus 5y minus 15 bərabər 17 minus 15. Yəni x vurulsun y üstəgəl 3. Burada 5-i, mənfi 5-i mötərizə xaricinə çıxarsaq, mənfi 5 vurulsun y üstəgəl 3 bərabər 2 olar. Buradan da y üstəgəl 3-ü xaricə çıxaraq, alınar y üstəgəl 3 vurulsun x minus 5 bərabər 2. Y və x tam ədədlərdirsə, o zaman bu vurğuların hər biri də tam ədəd olacaq. Onda qiymətlər verə bilərik. 2 tam ədədin hasili 2-yə bərabər olsun. Bu tam ədədlər 1, 2, 2, 1, mənfi 1, mənfi 2, mənfi 2, mənfi 1 olar. Bu halların hər birinin ayrıca araşdıraq. Y üstəgəl 3 1 olarsa y-imiz 2, x çıx 5 2 olarsa x-imiz 7 olar. Bu birinci həllimiz. Y üstəgəl 3 2 olarsa y-imiz mənfi 1, x çıx 5 1 olarsa x-imiz 6 olar. Bu da ikinci həllimiz. Y üstəgəl 3 mənfi 1 olsa y-imiz mənfi 2, x minus 5-imiz 2 olarsa x-imiz 3 olar. Bu da üçüncü həllimiz. Y üstəgəl 3 mənfi 2 olarsa y-imiz mənfi 5, x minus 5-imiz mənfi 1 olarsa x-imiz 4-ə bərabər olar. Bu da dördüncü həllimiz. Yəni tənliyimizin 4 ədəd həlli var.